polis gəldi. Telefonu ver hələ. Sən cəmatın, sən kimsən, müşahidəsisən sən. Sən hansı hüquqların var sən belə eləsən, hə? Sən hansı hüquq, cəmatın vətəndaşın telefonunu alır. Sən hansı hüquqla telefonu alırsan? Telefonumu verin mənə. Sən müşahidə yapın. Sən hansı hüquqla deputat namizədini, deputat namizədini telefonunu alırsan sən? Sən kimsən, özünü təqdim elə. Özünü təqdim elə, kimsən? Özünü təqdim elə. Qardaş, özünü təqdim elə. Sən deputat namizədini. Vətənə xidmət eləyən, qəhrəmana, qəhrəmana, qəhrəmana sən əl atırsan. Qardaş, sən kimsən? Özünü təqdim elə. Polis səhv niyə mi qalışmıyım? Mənim müşahidəçiyəm. Adın familiyo. Həy, siz söylə. Çövrdüyəm, gəl içəri. Mənim gəl içəri. Səhsi otağım bağlayıblar. Azərbaycan xalqı, baxın, səhsi otağım bağlayıblar. İçəri bıraxmırlar bizi, müşahidəçiləri. Qardaş, müşahidəçiləri. Baxın, bültenləri topa-topa soxun içinə. Topa-topa soxun bültenləri bir yerə. Bültenləri topa-topa salırlar içinə. Bültenləri topa-topa salırlar. Qardaş, bizi niyə bıraxmırlar? Azər prezidentə qarşı gedənlər. Azər, çəkəblər hansı. Prezidentə qarşı. Polis gəlir. Polis gəl bura, gör nə edir bura. Polis gəlsin, nə qoxu. Gör, bu nədir, polis. Sən burada nə gəlirsən birinci? Qardaş, sən nə gəlirsən burada? Gəl, bax, gör, nə qoxu. Nə qoxu sənə? Sən, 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 vətəndaşlar burada. Ana, sənə elə, biz müşahidəmizi səhər bıraxmaq. Ana, şun, xoq, gəl, onu verir. Ana! Rəşin yanına get! Ay, get Rəşin yanına get! Mən... Siz! Ay, siz! Siz kapını bağlayın! Ana, kapını bağlayın! Bu ne kapı? Beni bırakın içeri! Sen ne gelirsin burada? Sen burada ne gelirsin? Sen burada ne gelirsin? Benim üstüme bağırmayı ne çekmezsin sen ben sana? Sen burada ne gelirsin? Ben ikinci aşık kondum. Benim üstüme gelmiş. Sen burada olma. Benim ikinci aşık kondum. Benim entegresi çağırıp gelmişim. Harada çağır? Kardeş benim çağırıp gelmişim. Sen şerhlerden burada seni. Hangi serserim burada? Benim vesfem oldum buranı korumalı. Düz diyor. Sen izazonla buraya gelin. Benim vesfem. Sen versin yanına. Aç çıkarı gelin. Sen versin düz yanına gelin. Yüz işe sen gel. Sen istiyorum. Sen gel yüz işe. Açın kardeş kapını açın, siz ne oyun çıkardınız burada? Ayağın burası sizin... Çek, çek. Bir ben hiç kimi el kol atmıyorum. El kol atanlar bu tane buradadılar. Ne olur? Böyle. Bir dakika sana bir dakika. Kardeş el kol atıyorlar. Bir kimi el kol atmamışam ki. Ne olur? Polis içeri müdahil eyli. Polisin ihtiyarı var içeri müdahil eylemeye. Sana? Polisin sen... Beni buradan götürüp attırlar. Polisin sen müdahil eylemeye hakkı var yok. Sana? Telefonu anı. Telefonu ver. Bakın bu ya koçer gire. Ha? Topa topa sokun bir de ya. Bültenler topa topa sallar içine. Sen bunlar sen. Bültenler topa topa sallar. Ben yaş içeri bizi niye bırakmırlar? İçeri bizi niye bırakmırlar? Aa Hasan Küresi'ye de karşı durdurlar. Hasan kaçar mı? Sen yaş bizi sen niye bırakmırlar? Biz müşahidəçi. Gəlsin, nə qoy gəlsin, polis gəlsin, nə qoy polis gəlsin. Sən bir adam sən misin? Yox, qoy gedin polisi çağırım ki, bizi içəri niyə buraxmırlar? Bizi içəri niyə buraxmırlar müşahidəçi? Ana. Ana, sənə biz müşahidəçimizi içəri buraxmırlar. Ana! Rəşin yanına get əmin burda! Ay, get Rəşin yanına get, mən... Siz! Ay, siz! Siz! Qapını bağlayın! Ana, qapını bağlayın!
qaldı. Bağlayıb məni buraxmır içəri. Sən məni dayaqsan bura nə gəldin sən? Sən burada nə gəzirsən? Mənim üstümə bağırmayı nə çəkməsən sən məsələn? Sən burada nə gəzirsən? Qardaş, dur yerə. Mən bu şahiyə gəlmişəm. Yox, burada olmamalı. Mən ikinci aşıqdım. Mən gəlmişəm. Hədi yox, nə zətdin sən? Hadi de koy, koy videomu çekip sonra. Kardeş telasma koş. Baş ele, baş ele. Gel gel gel. Sen zilinin başı. Aç aç buraya da. Aç aç adam. Sen şimdi şey yapmışsın. Kes buraya. Ben beni mecbur eleme başka şey. Sağ ol polis. Polis buraya müdahil eleye bile. Sağ ol polis. Ah ya bu gördü. Sağ olun polis. Kes otur. Sağ ol gel. Sağ ol polis. Çekirden gelme bir yolu. Beni sarsalma. Mən nə? Dedim nəsli pisdir. Yox, dedim nəsli pisdir. Yemə. Mən o zadından nə? Söz söydü. Söz söydü. Məcbur elədim sən məni. Sən məni məcbur elədin. Otur. Ay sağ ol, arkadaşlar. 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 Sağlı, aklaştırıyor.